Azərbaycanda 3-cü InnoWeek innovasiya həftəsi keçiriləcək. Nəqliyyat, rabitə və yüksək texnologiyalar nazirliyinin təşəbbüsü və Birləşmiş Millətlər Təşkilatının inkişaf proqramı, İnnovasiyalar Agentliyi və digər qurumların baş sponsorluğu ilə baş tutacaq layihənin əsas məqsədi innovasiya ekosisteminin formalaşdırılması prosesinin sürətləndirilməsi, gənclərin innovasiya sahəsinə marağının artırılması, o cümlədən startap ideyalarının reallaşdırılmasına dəstək göstərilməsidir. İnnovasiyalar həftəsinin ilk tədbiri I2B, ideyadan biznesə layihəsinə həsr olunacaq. I2B ideyadan biznesə layihəsi mahiyyəti ondan ibarətdir ki, biz regionlarda ideya olan gəncləri, startapçıları axtarıb, taparaq, onların arasında müsabiqə keçirilərək, sonradan bu layihələrin kommersiyalaşdırılmasına çalışırıq. Və bu prosesə innovasiya agentliyi özü və digər ekosistemin oyunçuları da qatılır. Bu il isə rəqəmli şəkildə məsafədən bu işi aparmaq üçün xüsusi proqram təminatların hazırlanması həyata keçirilmişdir və həmin proqram təminatının təqdimat mərasimi keçiriləcək. Ümumiyyətlə, ideyadan biznesə ictimai gənclər təşkilatı təsis olunub və onun gələcək fəaliyyəti barəsində dəqiq və konkret məlumatlar veriləcək. InnoWeek çərçivəsində WorldNet Summit adlı beynəlxalq onlayn konfransın təşkili də nəzərdə tutulur. Ən böyük onlayn texnologiya tədbiri olan WorldNet Summit beynəlxalq təşkilatları, dövlət qurumlarını, ictimai təşkilatların nümayəndələrini, mikro, kiçik və orta sahibkarları, investorları, ekspertləri və startapçıları bir araya gətirən mühüm platformadır. Dünya şöhrətli, tanınmış olan spikerlərin iştirakı planlaşdırılır. Onların sırasında Apple şirkətinin təsisçisi, həm təsisçisi Steve Wozniak iştirak eləyəcək. Robot Sofia yenidən yeni bir versiyasını təqdim edəcək. Bu dəfə tək yox, özün yaradıcısı ilə birgə David Hanson da iştirak edəcək. Ümumiyyətlə, innovasiya sahəsində əsas məsələlərdən biri startaplara investisiya cəlb olunması məsələsidir. Və bunu nəzərə alaraq bu ildəki WorldNet Summit-də çoxlu sayda xarici investor var. Venture investisiyalarla crowdfunding platformaların təsisçiləri iştirak edir və bu Azərbaycanda fəaliyyət göstərən və ümumiyyətlə regionda inkişaf edən startaplar üçün bir fürsətdir, imkandır, onlarla əlaqə yaratmaq, onların fikrini bilmək, ümumiyyətlə özlərinə investor tapmaqdır. InnoWeek innovasiya həftəsi 14-19 dekabr tarixlərində keçiriləcək. Yeni növ koronavirus pandemiyası şəraitində tədbirlər onlayn şəkildə təşkil ediləcək.